Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov 41 nömrəli tam orta məktəbin pedaqoji kollektivi ilə görüşüb. Görüşdə çıxış edən şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan inkişaf strategiyası Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Dövlət başçısı İlham Əliyevin və birinci vitse prezident Mehriban Əliyevanın təhsilimizə göstərdikləri diqqət və qayğının nəticəsi olaraq yeni məktəblərin inşası, o cümlədən ümum təhsil məktəblərinin əsaslı təmiri, maddi texniki bazasının möhkəmləndirilməsi, təhsilin infrastrukturunun yenidən qurulması, təlim-tərbiyə şəraitinin, təhsilin keyfiyyətinin yaxşılaşmasına, pedaqoji kollektivlərdə iş həzminin yüksəlməsinə müstəsna dərəcədə əhəmiyyətli təsir göstərib. Prezident İlham Əliyevin Azərbaycan təhsilinə diqqət və qayğısı, Heydər Əliyev fondunun həyata keçirdiyi layihələr Ulu Öndərin təhsil siyasətinin uğurlu davamıdır. Ölkə başçısının təhsilin inkişafına göstərdiyi diqqət və qayğı onu təsdiqləyir ki, bu mühüm amil son dövr dövlət siyasətinin mühüm prinsipləri sırasına daxil edilib. Zakir Fərəcov bildirib ki, Sumqayıt təhsili istər qəbul nəticələrində, istər olimpiyada, istərsə də digər müsabiqələrdə daim ön sıralarda qərarlaşıb. Məktəbin direktoru Gülnarə Babayeva bildirib ki, təhsil müəssisəsində 25 sinif və 2 məktəbə hazırlıq qrupu var. Məktəbə hazırlıq qruplarına 43 uşaq cəlb olunub. 9-cu siniflərdən 3 nəfər, 11-ci siniflərdən isə 4 nəfər məktəbi fərqlənmə attestatı ilə bitirib. Məktəb 2021-2022-ci tədris ilində bir çox uğurlara imza atıb. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.